Çox təəssüf ki, yox. Lavrovun mətbuat konfransında Azərbaycanla bağlı məyus edici məqamlar çox idi. Bir tərəfdən o, prezident Vladimir Putindən ardınca həmin o İlham Əliyevin artıq o dünyaya getdiyini elan etmiş statusu diriltməyə çalışdı. Amma o bir tərəfdən başqa Azərbaycanı məyus edən açıqlamalar da verdi. Mən bir neçə məqamın altını çizmaq istəyirəm. Bəli, siz haqlısınız. Birincisi Lavrov mətbuat konfransında statusun heç də yox olmadığını, bir müddətdən sonra bu məsələnin müzakirə olunacağını bildirdi. Yəni bir var ki, məsələ problem yoxdur, bir də var ki, var, amma onun müzakirəsini məqsədli şəkildə gələcəyə saxlamışıq. İndiki halda Rusiya xarici işlər naziri Lavrov açıq şəkildə Azərbaycanın dövlət başçısını təkzib elədi. İlham Əliyev deyir ki, bu problem yoxdur, həll olub, keçmişdə qalıb, tarixdə qalıb. Lavrov deyir ki, biz bu məsələyə bir azdan sonra qayıdacağıq. Birinci bu məsələ var, əlbəttə ki. İkincisi, Lavrov bu məsələdə Minsk qrupunu da sanki köməyə çağırır. Çox maraqlıdır. Deməli, sülh məramlı əməliyyat keçirmək lazım gələndə Rusiya, o cümlədən xarici işlər naziri Lavrov Hər şey eləyir ki, Minsk qrupu unudulsun. O işi Rusiya tək başına görsün. Amma indi o sülh məramlı hissəni həyata keçirilib, ordunu Qarabağ-a yerləşdirib, indi deyir ki, yox, Minsk qrupu da qoşulmalıdır. Bu status müzakirələrini biz Minsk qrupu ilə birlikdə həll edəcəyik. Niyə görə belə deyir? Çünki Minsk qrupundakı digər həmsədrlər də bu statusla bağlı müzakirələrdən maraqlıdırlar. Beləliklə, bu yolla Azərbaycan hakimiyyətindən ciddi bir şəkildə təzliq etmiş olur. Yeri gəlmişdən yaxşı olar ki, Azərbaycan rəsmiləri belə bəyanatlara öz cavablarını vermiş olsunlar. Amma açığı statusla bağlı Lavrovun dedikləri mənim maləmimdə onun dediklərinin heç də ən vacibi değildi. Ona görə ki, prinsipcə artıq Putin danışmışdı, statusla bağlı fikri bildirmişdi. Təbii idi ki, xarici işlər naziri də bir az fərqli şəkildə həmin fikri deyəcək, elə də oldu. Yəni bu bizim üçün təzə xəbər deyil. Bunu artıq Rusiya prezidenti Putin özü bu statusun heçlə o dünyaya getmədiyini, heç də tamamilə yox olmadığını özü demişdi şəxsən. Azərbaycan tərəfindən də təbii ki, ona cavab verilməmişdi. Lavrov da onun altını çizdi. Amma Lavrov bu dəfə bizi daha çox məyus edən başqa və yeni fikir səsləndirdi. Son çıxışlarının birində İlham Əliyev Dağlıq Qarabağa gələn erməni rəsmilərinin haqqında sərt danışdı. Onlara mesajlar verdi ki, Qarabağ'a sərbəst şəkildə gəlib gedə bilməzsiniz. Laçın dəhlizindən istədiyiniz kimi istifadə edə bilməzsiniz. Məni şaxsən qane eladı bu açıqlama və açıqı məndə belə ümid yarandı ki, bir halda ki Azərbaycan hakimiyyəti Rusiyayla razılaşmadan belə böyük bəyanatlar vermir Qarabağla bağlı. Məndə ümid yarandı ki, ola bilsin ki İlham Əliyev bu məsələni, heç olmasa Laçın'da bizim sərhəd nəzarətimizin, kömbrik nəzarətimizin olması məsələsini bəlkə Rusiya rəsmiləri ilə razılaşdıra bilib ki, belə bir publik bəyanat verir. Amma Lavrov bu məsələdə də İlham Əliyevi təkzib elədi. Bu sual verildi və Lavrov belə cavab verdi ki, biz Qarabağda yaşayan ermənlərin Ermənistanla əlaqələrini təmin edirik. Bu koridor da ona görə verilib ki, onların arasında əlaqə olsun. Ona görə də ora adamların gəlib getməsinə normal yanaşmaq lazımdır. Yəni bu məsələni rəcimləştdirdi. Sanki bu işdə heç bir qeyri-qanuni bir şey yoxmuş kimi bir münasibət qoydu ortalığa. Hə. Azərbaycan hakimiyyətinin onun yandaş mediasının da başını sığallamaq üçün bir jest elədi ki, gərək Qarabağa gələn Ermənistan rəhbərləri orada ıı, təxribat yaradacaq, qıcıqlandırıcı siyasi bəyanatlar verməsinlər. Dərhalda Azərbaycan mətbuatında bu hökmətə yaxın mətbuatda sevincləc olaraq Lavrov Erməni siyasətçilərinə mesaj verdi ki, qıcıqlandırıcı bəyanatlar verməyin, Qarabağda. Bunu dərhal tirajladılar. Artıq Azərbaycan hakimiyyətini gözəl tanıyırlar. Bilirlər ki, təkcə belə bir cümlə bəs eliyəcək ki, Azərbaycan hakimiyyəti məmnun olsun. Amma bu formada, məzmun ehtimarı ilə Lavrov rəsmi bizim o 5 kilometrlik ərazimizin tam nəzarətsiz bir şəkildə ermənlər tərəfindən istifadə edilməsinə haqq qazandırdı. Gözü bu da normal təbii bir şeydir ki, bu ərazidən gəlib gedəcəklər. Amma səf elir axı. O ərazi adını ki qoyublar Laçın koridoru, 5 kilometrlik hərçənd ki koridor olmaz. Ona görə verilib ki, Qarabağda yaşayan yerli ermənilər Ermənistanla elə Ermənistandakı yaşayan ermənlərin də qohuməğrəbəsi Qarabağdakı qohuməğrəbəsi ilə insani ünsiyyətlərini saxlasınlar, getsinlər, gəlsinlər istəsələr tutaq ki, təhsil almağa getsinlər, buranı bəyənmirlərsə, müalicə almağa getsinlər və s. Yəni bu insanın münasibətlər üçün bunların blokadada olmaması üçündür. Yoxsa Azərbaycan sərhədlərini tay bata açıp deməyib ki, bura karvansaraydır və kim isəsə hansı nazir, hansı general istəsə, hansı silahlı dəstək istəsə gəlib burdan gəlib keçə bilər. Belə şeymi olar? Ona görə də hesab elirəm ki, əslində Azərbaycan tərəfinin etiraz etməli olduğu əsas məsələ budur. Nəyin əsasında Rusiyanın xarici işlər naziri Azərbaycanın suveren sərhədlərindən bizdən soruşmadan erməni silahlı dəstələrinin və siyasi liderlərinin Azərbaycanın razılığını istəmədən Qarabağa gedib gəlmələrinə bu dərəcədə haqq qazandırır. Hesab elirəm ki, Azərbaycanın bu məsələyə də rəsmi münasibəti olmalıdır. Başqa bir məsələdə də əslində Lavrov formaca Azərbaycanın məzmunca Ermənistanın mövqeyini müdafiə edən açıqlama verdi. Nədən ibarət idi bu? Bilirsiniz ki, son vaxtlar çox aktualdır. Noyabr ayının 26-sında, diqqət edin faqta, atəş xəstədən 16 gün sonra Ermənistandan Qarabağa göndərilmiş diversantları ki, digərləri 62 nəfərdi, Azərbaycan silahlı qüvvələri onları tutub, həbs eləyib Ermənistan həmin adamlara əsir kimi baxır. Hamının hamiyə prinsipi ilə onların da azad olunmasını istəyir. Azərbaycanın mövqeyi haqlıdır bu məsələdə ki, bu atəşkəsdən sonra bizim torpaqlarımıza gəlmiş diversantlardır və bunlar məhkəmə qarşısında məsuliyyət daşımalıdılar. Lavrov bu məsələdə də yenə də hərçənd ki, yenə də rəsmi mətnin könlünü yerində olmaq etməkdən ötrü bir cümlə işlətdi ki, bu məsələ 10 noyabrdan sonra baş verib və buna başqa kontekstdə baxmaq lazımdır, amma sonra dərhal əlavə elədi ki, hər necə olsa bu məsələni biz müzakirə edib hamının hamiyə prinsipi ilə həllini tapmalıyıq. Yəni o adamlar hamının hamiyə prinsipinə uyğun olaraq Ermənistana verilməlidir. Mahiyyətçə yenə də Ermənistanın mövqeyini müdafiə edilən bir mövqe qoydu ortalığa. Ona görə də hesab elirəm ki, Azərbaycan tərəfindən belə məsələlər diqqətdə saxlanılmalıdır. Belə məsələlərə ən azı mən demirəm ki, elə hər dəfə mütləq bütün bu məsələlərə ya dövlət başçısı ya xarici işlər naziri detallı şəkildə cavablar versin. Hərçənd ki, ən vaciblərini verməlidilər. Amma heç olmasa bu hökumət düşarjəsindən bir səs çıxmalıdı. Hökumət mediyasından bir səs çıxmalıdı. Biz bunu deyirik, biz müxalifətik. Bizim vətən qarşısında borcumuz var və heç kimdən də qorxmuruq. Fikrimizi deyirik amma hökumətin içindən də bir səslər çıxmalıdır. Nəyin əsasında bizim suveren hüquqlarımız bu dərəcədə məhdudlaşdırılmalıdır? Bizimlə bağlı məsələlər bu şəkildə sərbəst, bizdən soruşmadan müzakirə mövzusu olmalıdı, az qala həll olunmalıdı.